Hedef'te Star Life'da. Metanet İskenderli herkesi təcrübləndirdi. İstədim, mən ailə oldum. Həmişə park görmüşəm onu. Təbii ki, çox həyəcanlı bir his. Ən azından bugünkü gündə onların üzləri gülsün. Hər şey açıqlamaq indi istəmirəm. O gördüyünüz kadrlar 1-2 dəqiqənin işi deyil. 90% sinirlisiniz dostlar. Hamısı yandı orada. Deyirəm, ayıb olsun yanım, olmaz. Deyir ki, axşam yiyərəm, elə bildim ötməliyiz. Quş tək uçar xəyalım. Tanışa bilmirəm.